Salam aleyküm, əzizlərim, əziz dostlar, əziz qardaşlar. Valla, gəlmişik bugünlərim məktəbə, səhər-səhər bizə bir xəbər gəlib ki, məktəbdə otaq uçub, tökülüb şagirdlərin başına, bizim uşaqlardan da xəsarət alan var. İndi gəlmişik bir valideyn kimi burada otaqda çəkiliş eləyirik. Siz baxın da, bir şeyə baxın ki, bura təhsil ocağıdır. Bax, təhsil ocağı. 21-ci əsrdə, müasir bir dövrdə, müasir inkişaf eləmiş Azərbaycanın adına xərər gələcək qədər, bax, təhsil ocağımız. Fikir verin, şagirdlər burada dərs keçir. İndi siz özünüz təsəvvür eləyin də, baxın. Baxın ki, burada şagird necə dərs keçir. Sizcə, bura neçənci əsrdən qalıb bura? Məktəbin özü Sabirabad rayonu Qaragüney kəndin bir saylı orta məktəbidir. Belə götürsək, belə götürəndə heç bura, baxın, 1935-ci ildə tikilmiş qəzalı vəziyyətdə olan binada, qəzalı vəziyyətdə olan binada sinif otaqlarıdır. Bax, bu sinif otaqı. Bu sinif otağımızdır. Demək, şagirdlərin sinif otağıdır bu. Baxın. Uzun adı da. Uzaq bir... Uzaq... Bir... Belə götürsək, vallaha billahi ucqar bir rayon da döyür, ha. Deyək ki, heç olmasa bəzi məmurların gözündən uzaqda qalır. Sabirabad rayonunun Qaragüney kəndidir. Şirvan şəhəri ilə 5 kilometr, 6 kilometr məsafədə olan bir kənddir. Baxın, baxın, heç, valla, gəlin belə bir şey deyək də, baxın görün, heç onu qoyuram bir qırağıya, bu uçulan, dağılan, baxın görün, müasir Azərbaycanın qurucusu, ümumilli liderin şəklin, cənab prezidentin şəklin, bizim qəhrəmanımızın şəklin elə bir yerə vururlar ki, çirkab bir dənə divara, bu hansı anlamı daşıyır sizcə, bu nə anlam daşıyır ki, hə? Bax, bunu eləməklə nəyə xərər gətirmək istəyirlər ki? Valla, mən direktorla söhbət elədim, direktorluq heç bir şey yoxdur, direktor nə eləyə bilər ki? Direktor deyir, müraciət eləmişəm, neynəsin, cibindən gətirib direktor. Sürkü bir olur. Baxın, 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 qardaşlar, belə bir şey, baxın, burada uşaq dərs keçir. Bura bax, buna bax. Uşaq dərs keçir burada, indi gedək uçan yerə bir dəyə baxaq. Son yerə baxaq. Valla, bəzi valideynlər də yatıb. Ya nədənsə çeyir, çəkinir, gəlib demək istəmir nəyiz. Demək, burada bu son yerdir. Lay daş oradan uçub. Bax, burada tökülüb uşaqların başına. Həmən bizim balacalardan da biri burada xəsarət alıb. Hal-hazırda indi otaqdadır. İynə vırılıb. Uşağa sakitləşdirici iynə vırılıb, indi gedib onu da çəkəcək uşağa. Yəni, siz özünüz bir dənə qiymət verin. Bax, bir dənə qiymət verərsiniz siz özünüz, bir fikrinizi deyin görək ki, baxın görün, bu hansı dövrdir. Bu nə dövrdir ki? Bu bina nə binadır ki? Nədir də bu? Bilincinə bina olar. Yazıq direktordə qalıb girinç. Bilmir neynəsin, bilmir valideynə nəsə desin, bilmir şagirdə nəsə desin. Məncə, valla, mən direktoru qınamıram, çünki direktor yəqin ki, müraciət edib. Çox cüman ki, müraciət edib, eləməyə bilməz. Çünki icazə də verdi bizə ki, valla, bizi heç bir şey yoxdur. Həqiqətən də cibindən çıxardıb öz maliyyə və səhəti ilə bunu düzəldən diyor ki, yəni götürüb burada götürsək, prezidentlərin şəklini vurublar divara. Vurursunuz, heç olmasa bir hörmətli yerə vurun. Axı, o şəkillə, o müasir Azərbaycanın qurucusu ilə, o qurulan şəkillə bu zirzibilin içi heç birə düz gəlmir. Valla, heç nə düz gəlmir. Bu yalandan bu gözdən pərdə asılmaq, haçan-haçan gözündən pərdə asacaq, bir-birimizi gözündən pərdə asacaq. Gəl uşağı da görsün ki. Thank you.
Bilirəm, o yaxşı uşaqdır. Ay, o da Xəsarət ana uşaq da budur. Valideynlər də yanında da gəliblər. Biz heç nə demirik, biz etsirik ki, bu aidiyyatı qurumlardan bizim bu Qaragünə kəndinə köməklik edəsinlər. Bizim körpələrimiz, balalarımız burada oxuyur. Baxın, odun peci. Bu, valla mənim yaşım düşür 92-ci ildə, 93-cü ildə Azərbaycan ən bərbad günləri olan bir gündə bu tip yox idi, bu model yox idi. Belə bir model yox idi. Hətta qarışılmış bir gündə bir model belə bir şey yox idi. Biz bir şey başa düşə bilmirik ki, şəxsən mən özümdən danışıram, mən özüm bir şey başa düşə bilmirəm ki, yəni biz iftidai icmal quruluşunda yaşamırıq. Biz qırağları da görürük. Bizdən 7-8 kilometr qırağda, 7-8 kilometr qırağda olan Əlbaramlı şəhərindəki müasir tipli məktəbləri də görürük. Və yaxud da şəhərdəki olan müasir tipli modelli məktəbləri də görürük. Axı, belə bir sual yaranır. O kino yadıma düşür. Deyir, o əcdahadan orada varsa bizdə niyə yoxdur? Yaxşı, biz Azərbaycan vətəndaşı deyirik. Biz Azərbaycan, bizim evladlarımız Azərbaycan vətəndaşı deyil. Niyə görə biz bu həqiqətən də ictimai iftidai quruluş deməkdir. Baxın, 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 bax. Bax, Əziz Sabirabadın maarifin müdiri. Sənin evladın bu məktəbdə, bu tipdə, bu üfunətli bir yerdə belə bir nətər başa salım sizi. Buna mən təhsil ocağı deyə bilmirəm. Bu təhsil ocağı deyil. Belə təhsil ocağı olmur. Bu nəyə oxşayır? Bu oxşayır nəyə? Keçmişdən qalmış sovetin qırıntılarından, törküntüsündən qalmış ferma olur, ferma. Sanki elə bilirsən ki, orada tay neçə illərdir, 30 ildir, 40 ildir orada yaşayış olmayan bir ferma. Bax, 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 bax. Baxın, bax, bu bizim təhsil ocağımızdır. Bax, gör nətər çökür. Bax, bunu kim, bax, buna bax, çökün deyil. Nəsə, əzizlərim, bax, belədir. Biz dərdimizi hər yerə deyirik, hamıya da deyirik, heç kim heç nəyə baxmır. Götürsük, bax. Bax, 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 bax. Bu da bizim kəndimiz. Min şükür Allah, hamı. Müasir tipli evlərimiz, ondan sonrasına. Şu müasirliydi də, qardaş, müasirliydi. Amma bu, ibtidai ictimai quruluşudur. Biz gör nə gündə yaşayırıq. İbtidai ictimai quruluşda yaşayırıq. Bakı ilə, bizim indi hal-hazır ki, bu məhdəmimizlə, Bakının arasındakı məsafə 120 kilometrdir. 120 kilometrliyində. Ancaq bu gün bu didar, bax, daha budur. Nəsə dostlar, gəlin bunu paylaşaq, onu çoxlu-çoxlu paylaşaq. Xahiş edirəm, mən dostluğumda olanlardan, mənə tanıyanlardan. Xahiş edirəm, bunu çoxlu-çoxlu paylaşaq ki, bəlkəm gedib müvafiq qurumlara çatsın. Bəlkəm bizim də bir dərdimizə əlac eləsinlər, çünki bizim balalarımız, körpələrimiz gəlir məktəbə. Sabahlarım hansımızınsa başına bir iş gələcək. Fakt olaraq indi bir dəqiqə. Bizim bu görsətdim uşağı da, uşağın başına da daş oradan layla düşüb başına. Həm uşaq qorxu keçirdib, həm nədə ki, belə sabah kim qarantı verir ki, bu hansı uşaq belə olmayacaq. Yaxşı, gəlin dostlar, çoxlu paylaşaqın ki, bunu, bəlkə bu qurumlara, bu hansı müvafiq qurumlara çatsın. Çəkdim, də çəkdim, tayıcı, bu heç yox, elə bunun bir 2 saniyə əli, 5 saniyə əli ilə çəkilişi hamıya məlumdur ki, bu nə demək istəyirik və nədir bu, bu nə deməkdir.